Salam dəyərli izləyicilər. Bu gün sizə snickers tortu hazırlayacağam. Başqa reseptlərim də var. Bilirsiniz ki, snickers tortunun bir neçə resepti var, amma bu gün hazırlayacağım iki kür kremli hazırlanır. Evə mənim ən çox sevdiyim reseptdir. Gəlin başlayaq. Əvvəl biskviti hazırlayaq. Bunun üçün quru ərzaqları birləşdiririk. 380 qram elənmiş unun üzərinə 140 qram kakao, bir çimdiyi duz, yarım çay qaşığı soda, bir çay qaşığı vanil və bir çay qaşığı qabartma tozu əlavə edirik. Yaxşıcı qarışdırırıq. Ayraca qaba 4 yumurta və 300 qram şəkər tozu əlavə edib biraz çalırıq. Sonra 120 qram otaq şəraitində yumşalmış kərəyağı əlavə edirik və birlikdə ağarana kimi çalırıq. Daha sonra üzərinə unla kakao qarışımının 1/3 hissəsini əlavə edirik. Biraz çalırıq. və 460 ml ev şəraitində olan südümüzün də üçdə bir hissəsini əlavə edib çalırıq. Evə bu qaydada növbə ilə un qarışımı ilə südə əlavə edirik 3 dəfəyə. Hazır xəmirə üç eyni hissəyə bölürük və hər birini ayrıca bişiririk. Korucuları bişirmək üçün mənə 20 santimetr diametrində halqa lazım olacaq. Listin içərisinə də artıq kalka kağızı sərmişəm. Xəmirimizi halqanın içərinə əlavə edirik və hər tərəfinə eyni yayırıq. Korucuları hər birini əvvəlcədən qızdırılmış 180 dərəcəli sobada bişiririk. Nazik olduğu üçün tez bişir. Artıq hazırdılar, soyumaya qoyuruq. Keçəri birinci kremə bunun üçün 300 qram əvşar aytdə yumşalmış kərə yağını ağarana kimi çalırıq. Sonra üzərinə 555 qram bişmiş qatılaşdırılmış südə hissəcə hissə hissə əlavə edirik. Mən evdə özüm qaynadıb hazırlamışam. Mağazalarda satılan hazır bişmiş qatılaşdırılmış süddən də hazırlamaq olar. Kremamız artıq hazırdır. Belə bir qatı krem alınır. Üzərinə örtübələli qoyruq soyuducuya. Keçirəcəyik ikinci kremi hazırlamaya. Bunun üçün 150 qram yumuşalmış kərə yağını bir az çağırıq. Sonra üzərinə hissə-hissə 150 qram araxis pastası əlavə edirik. Bu pastanın reseptini keçən videoda artıq sizinlə paylaşmışdım. Videonun altında linkini də qoyaram. üzerini örtüb hərəlik qoyub bir kənara. Qalın bir qaba 100 qram şəkər tozu, 50 qram bal və 50 ml su əlavə edirik. Ocağın üzərinə qoyub qaynağanakəmi qarışdırırıq. Artıq qaynar, qarışdırmayı dayandırırıq və əgər termometr varsa 130 dərəcəyə çatana kimi, əgər yoxdusa şirə qatılaşana kimi qaynadırıq təqribən 10-12 dəqiqə. Şirə qaynama kimi biz 2 yumurta ağına bir çimdək duz əlavə edib ağarıb qatılaşana kimi çavururuq. Şirə hazır olduqdan sonra elə qaynar-qaynar mikseri dayandırmadan yumurta ağının üzərinə əlavə edirik. Məhlul soyub ev şəraiti temperaturuna çatana kimi çalırıq. Soyuduqdan sonra bayaq hazırlayıb kənara qoyduğumuz yağlı араx istosu qarışımına da bura hissəyisə əlavə edirik. İkinci nugatlanan kremimiz də hazırdır. Yüngül, havalı kremalandır. Başlayırıq tortu yığmaya. Qeyd etdim ki, korucuların üçün də istəsəsindəki höndürlüyü kəsib çıxarmışam. Tort daha düz və səliqəli olsun deyə. Birinci korșa birinci hazırladığım kremdən sürtdüm. Yağla qatılaşdırılmış süddən hazırlanan. İkinci korru qoyub üzərinə ikinci kremdən, yəni noqa kremindən qoyuruq. Hər tərəfinə eyni miqdarda yayırıq. Sonra birinci kremlə kənarlarını çərçivəyə alırıq. Birinci krem daha bəlk və qatı olduğun üçün. İçərisinə 100 ml, yəni yarım stakan karamel sosu əlavə edirik. Karamel sosunun reseptini də artıq sizinlə paylaşmışam, kanalımda var. Linkini videonun altında qoyaram. Hər tərəfinə yayırıq və üzərinə bolca qovrulmuş yerfındığı əlavə edirik. Sonuncu 3-cü körüşü qoyuruq və üzərinə yenidən ikinci kremdən sürdürük. Bacardığımız qədər kənarlarını və üstünü düzləşdiririk. və krem bəlkəsində yəriczaqlı qoyruq soyuducuyu. 1 saatdan sonra çıxarıb üzərinə digər kremnə sürtürük. Bu dəfə 20 dəqiqəlik soyuducuya qoyuruq. Sonra çıxarıb servis edəcəyimiz qaba qoyub başlayırıq bəzəməyə. Mən kənarlarını tünd şokolad, ağ şokolad və karamellə bu şəkildə bəzəyirəm. Tortun üzərində hündürlük yaratmaq üçün bir az ortasına krem sıxırıq və Snickers-lə bəzəyirik. Boşluqları qovrulmuş yerfındığı ilə doldururuq. Və sonda şüşəli karamellə bəzəyirik. Bu karamel ədəl cədan hazırladığım üçün çəkə bilmədim. İnşallah gələn videoların birində çəkib göstərərəm. Çox asan hazırlanır. Tort artıq bəzədi, hazırdır. Minimum 8 saatlıq qoyuq soyuducu. Dadılı, bol kremli, bol karamelli snickers tortumuz artık yiyilmeye hazırdı. Siz de hazırlayın, eminim ki beğeneceksiniz. Hazırlayanlara ise indiden hoş olsun. Videomu beğendiyseniz kanalıma abone olmayı, like edip koment yazmayı da unutmayın.